Videoya keçməzdən əvvəl kanala abunə olmağı unutmayın. Dünən Azərbaycan və Rusiya prezidentlərinin müzakirəsi olub. Ermənistan tərəfi Rusiya vasitəsilə Azərbaycana müraciət edib. Ermənistan tərəfi Kəlbəcərdən çıxmaq üçün Noyabrın 25-inədək vaxt istəyib. Hava şəraiti çətinləşir. O istiqamətdə yalnız bir yol, Zodvardenis yolu var rəyin ötürücülük qabiliyyəti aşağıdır. Azərbaycan bunun nəzərə alaraq humanistik nümayiş etdirib və Kəlbəzərdə yerləşdirilmiş mülki əhalinin Noyabrın 25-nə də çıxarılmasına razılıq verib. Öhdəliklər qüvvədə qalır. Vaxtın uzadılması ilə bağlı xüsusi bəyanatın imzalanmasına ehtiyac yoxdur. Bunu Azərbaycan Respublikasının prezidentinin köməkçisi Qimət Haciyev bildirib. Qimət Haciyev həmçinin qeyd edib ki, 20 Noyabrdakı Ağdamdan 1 Dekabrdakı Şəlalısından Ermənistan silahlı qüvvələrinin çıxarılması nəzərdə tutulur.